Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün Xırdalan şəhərində belə bir 2 mərtəbəli, 4 otaqlı, tam təmirli, kupçalı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmir, evdir, buraya evimizin həyətidir, belə bir oturub durmağa həyəti var. Qazı suyu işıqı daimidir. Evimizin çöl görünüşünü bir daha çəkib göstərirəm, belə bir çöl görünüşü var. Kürsülü evdir, yerdən arası 4 daş hündürdü, inşa olunub. Daxil olaraq evimizin içərisində doğru, evə daxil olduqda, burada solda yerləşir evimizin qonaq otağı, belə bir geniş, işıqlı qonaq otağı var. Buraya evimizin mətbəxidir. Mətbəx də normal ölçüdədir. Birinci mərtəbə olan sanitar qovşağımızdır. Deməli, birinci mərtəbə ilə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsində, ikinci mərtəbə ilə tanış edim sizi. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbə olan evimizin otaqlarından biri. Otaqların içi laminatdır. İkinci mərtəbə olan evimizin sanitar qovşağı. İkinci mərtəbə olan evimizin ikinci otağıdır. Otaqlarda kombi xətti çəkilib. Burada yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Ümumilikdə 4 otaqlıdır. Burada belə bir eyvanı da var. Özəyətinə baxır. 2 mərtəbəli 4 otaqlı evdir. Birinci mərtəbədə 1 otaq, ikinci mərtəbədə yerləşir 3 otaq. Gördüyünüz kimi tam təmirlidir. Evimizin startı qiyməti 73 min manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmaq unutmayın, sağ olun, sağlıqla qalın.